Dövlətimizin bayrağını gələcək nəsillərə ötürmək üçün isə Salah İbziyanı qəbul etmək üçün 10 aslı şagirdi Məlikov Şaqi səhnəyə dəvət edir. Buyursun. Rozmalda qola boşdur. Işıq düşürür ara. Getdi çöynəyin dərs elədi, o var. Nə qoxuram? Aydın müəllimə, Aydın Xanqızada Hüseyin gidelim. İnşallah bütün müəssisələri təbrik edirəm. İnşallah 2 aydan sonra, heç 2 ayda qaldı, 1 ay. Hamımız inişlə qəbul olarıq. Bütün hazırlaşırıq. Allah heç birimizin əziyyətini bitirməsin. Ümid edirəm ki, bu bilik açarını biz layiqincə özümüzə saxlaya bildik və uğur oldu. Yəni, hamımız sınavlarda yüksək bal topladıq və bu il axarı Qardaşov Dilşada verirəm. İnanıram ki, onlar da bizim kimi təmsil edəcəklər. Məktəbimizə, elə məktəbə inşallah təmsil elə məktəb alacaqlar ki, belə bir məktəbimizdə inşallah. Yəni, institutlar təşkil. Mən Azərbaycan milli olaraq bu hər bir Azərbaycanın göz bebeği kimi qoymalı olduğunu Azərbaycan bayrağını sən də sən də bunu göz bebeği kimi qoyacağını and içsin. Mən söz verirəm ki, Azərbaycanı qürurla təmsil edib bayrağı zirvələrə qaldıracağam. Bütün 11-ləri də təbrik edirəm. Bacım da onların içində olmalıdır.